Daily Müslümanı deyiz 102. Ha, bugünün cümləsi So we often buy books based on experiences of others. So, beləliklə, we often buy. Biz tez-tez, we often, biz tez-tez alırıq. Buy. Books, kitablar, based on, əsaslanmış, experiences of others, digərlərinin təcrübələri deməkdir. Yəni, biz tez-tez digərlərinin təcrübələri əsasında yazılmış kitablar alırıq. Bu, bədii tərcüməyə təbii ki, orada yazılmaq söhbəti yoxdur. Sadəcə, digərlərinin təcrübələrinə əsaslanmış kitablar alırıq. Süper. İndi bu cümlədən 3 dəfə səsləndirəcəm və mənim səsimdən dinləyə-dinləyə 3 dəfə videonun adından yaxda açıqlığımın bölməsindən izləməyini istəyirəm gözümdən. Yeti? So we often buy books based on experiences of others. So we often buy books based on experiences of others. And so we often buy books based on experiences of others. Great. İndi gözləniyim və bu cümləni ən sevdiyin insana dediyini xəyal et. İndi dilin dolaqlarının arasında dişli və bu cümləni mənim aksentimi kopyalamaya çalışaraq bacardığım qədər yüksək sürətə bir 10 dəfə təkrar et. So, we often buy books based on experiences of others. So, we often buy books based on experiences of others. So, we often buy books based on experiences of others. So, we often buy books based on experiences of others. Supersən! Bu günə daxil olmaqla 3 gün boyunca hər axşam qəşəng indi bu cümlə üzərində ləzzətli praktik eləyəcəksin, lüğətini də gücləndirməyə çalışaraq. So we often buy books demə. Okay. So we often shoot videos based on experiences demə. Based on what's happening around. What goes around comes around. Və sair. Okay. Sözlərində qəşəng deyiş. Based on what we live in our daily lives or based on morning routine falan. Okay. Super. Sabahı da dostum, növbəti videoda sənin qulaqlarında, müəllim səsində və bizim ürəklərimizdə. Görüşənə dək, diqqət eləsinə, müəllimin səni çox istəyir.